Katibe Hanım, kızınızın neçe ildi görmürdü? 38, 34 ildi. 34'ü. Yani hoş gelin, ben onu satmamışam. Vallahi billahi. Satmamışsınız? Hayır, elimi kuram. Ben özüm gelmişim. Kardeşimle, anamla, şuamın içinde koymuşam. Satmışam. Niye prokurorun yanına gitmişim? Ben Ukrayna'ya. Eltimin yanına gitmişim. Hoş geldin hanım. Bu şerdi. Bu şerdir. Ben özüm gitmişim balamın yanına. Getir ben balamı aktararım. Bu da putteki baktarmam da alın yetmişim. Bugün... Hələlik demirəm. Bəlkə də sənin üçün gəlib. Demirəm, o gül bir az sonra deyəcəyim kimin üçün gəlib, amma satmamısınız? Xeyr, xeyr. Gəlsin studiyaya. 28 ildən sonra 6 aylığında babası tərəfindən gətirilən Rüstəmə xəbər var. Və illər öncə ər deyir ki, uşaq öldü, bastırdım. Qəbirdə yox. Həyat yoldaşının adı nədir? Elman. Elman, 13 ildir görmürdün, hə? 13 ildən sonra al sənə Elman, o uşağı. Öldürüb dediğin, sattığım dediğin kişi. Keçim. Qətibə xanım. Mikrofon var mı Rüstəm yanında? Hə. Elman. Ben. Ani hanım. İşləyir, işləyir, danış. İşləyir, danış. Qətibə deyir ki, illər öncə uşağı sənlə dalaşıb, sən ona işgəncə verib döyərkən uşağını qoyub sənin yanında gəlib anasından. Bəli, bəli. Üç ay sonra qızın ikisini gətirmirsən, biri isə yoxdur. İndi danış görək. Səbirli ol, həyəcanlanma. Bu Elmətdin də həyəcanlanır, həyəcanlanmır. Düzünü desin. Yox, həyəcanlanmıyorum, prost. Hoş geldin hanım, bize sual verebilirim. Birincisi salam ve lütfen. Danışın siz de, indi koyun o danışsın. Demeli, Kharkov'da biz kendinde de işliyoruz. Bir gün, ben geçmiştim, balık tuturdum kış ayında. İlan balığı, ne bileyim, bilmirəm, kim bilir, bilmir. Getdim, səhər səhər o baştan gördüm ki, hava soyuqdu, getmədim, qayıtdım dala. Qayıtdım dala, gəldim ki, uşaqlar evdədir, bu yoxdur. Bizim də qonşu bir otaqda, bir otaq yoxdur, belə bir evin krişanın altında üç otaq var. O addelini, bizimki addelini biri də boşluydu. Bu, gəldim ki, bu qətibə otaqda yoxdur. Həmən İbrahim adında oğlanın yanında. Heç vaxtda onunla nə davam olmuyor, nə şavam olmuyor. Həmən dəqiqədə mən bunu çağırdım öz otağıma. Gündən sonra dedi ki, anama zəng eləmişəm, gəlin məni aparacaq. Neçə gündən sonra gəldi qardaşınla anası, apardı. Nə yaşayırdınız Qətibə həyat yoldaşın orada olanda? Qətibə... İbrahim kim idi? İbrahim, o da sezona gülmüş. Yox, sezona gələn sənin evində nə iş vardı? Yox, o ev opiştəliydi. Ha, yataqxanadır. Ona ev demək olmaz. Neysə... Otaqda tutdum da mən bunu. Yox, xayiş edin. Allah nəhlət eləsin səni. Bir dəqiqə, Qətibə, bir dəqiqə onsun. Allah səni. Bir dəqiqə. Allah nəhlət eləsin. Mən İbrahimin yanında, bax. Allah səni nəhlət eləsin.
kendinde. Yaxşı, Elman. Aynı yani. Mən o vaxtı gəldim de buna dedim. Bu anasının kapısında ehsan verdi hemen uşağa. Dedim istemezsen gedek dedim bu dəqiqə yerini de göstereyim ki dedi lazım değil sen gelipsen bəsdir. Yalan değil sırf yalan. Aa, sen gelipsen bəs. Seni diyor bir dəqiqə deyən sizi isteyen idisə da niye sizden ayrılırdı? 28 ildən sonra gəlin maçıydı. Necə? 28 ildən sonra deyir gəl. Yani istiyorsanla evlensin? Bəli. Allah 10 dəfə mənim kapıma belə adam da gətirib ondan sonra ki gəl. Aile bu. Yoktu, onu da ne oldu? Bir dakika diyen ay Elman kişi. Siz halen deyonsuz. Bilmiyorum ben bunu. Yani öyle deyirsin ki, öyle bir ki, el çatmazdı. Bu kadın sizden başka bir insan onunla aile kurmaz. Bu öyle gelip yatıp senin kapındadır ki yalvarıram beni al. Öyle şey mi olur? Ne danışırsın? Ben hiç evlenmemişim daha ya. Ay, vicdansız. Bir dakika. Səbirli ol, səbirli ol. İbrahim de gelecek. Sen benim uşağımı İbrahim'le öldürürsün. Özü Arzu'nun əli var. Siz deyirdiniz uşağı ölmüyor. Arzu'nun əli de var. Arzu kimdi? Orada kalır. Onu da calayarsınız. Arzu da bilir. Arzu İlqadir deyir ki, ben uşağımı Azerbaycan'a yola salmışam. Siz danışırsınız, ben size bakıram. Siz uşağınızı, 7 yaşlı kızınızı, 8 yaşlı kızınızı niye koyup gedirdiniz? Ben, niye tamam, koyup ben gedirdiniz? Dedim, kız uşağı ben niye koyup dedim, gedirdiniz? Gene de Allah benim kıçalarımı kırardı. Anam beni getirdi. Ben gene de bu stüdyoda deyirəm. Anam beni getirdi ki, o daldan 3 uşağı, 3'ü de getirdim. Ben bu insanı aynadan görmüşüm. Aynadan. Herası bir kız getirirdi, hanım. İncimeyim, ben size inanmıram. Mən, onun ne hastalığı var idi? Neydi öldü o? O kızın, siz deyirsiniz 11 aydan sonra öldü. O uşağın anası sen. Siz kızınızın bir hastalığı var idi? Hayır, var idi o kızın. Çıxardım. Siz mənə cevap verin, var idi kızın hastalığı? Kızın hastalığı oldu ki, başında bir dənə bu boyda yarası var idi. Bir de kız böyle uzandı kravata. Ellerini böyle böyle yığırdı. Dinin de yalandırsa deyin. Bir de bak beləsini tuturdu interesini. Bak istiyorsan. Hoş geldin xanım. Belə nə derim 4 saatle eləcə qalır. Məsələ xəstəliyi var idi anadan gəlmə. Bəli anadan gəlmə. Həkimlərə müraciət olunub orada? Yox heç kimin. Necə olur ki xəstəliyi olur ola ola həkimlərə müraciət olunmayıbsa siz onun xəstəliyini nəyinə sübut edirsiniz? Yox belə o xəstəliyə görə ölmədi. Yəni baxımsızlıq üzrindən öldü. Ay xanım tək kişiymiş də bu tək baxımsızlıqdan ölüb. Neçə yaşında 8 yaşında qızı qoyub gələ qadına sor. Baxımsızlıqdan bu yazıq kişi nəyinə yerdi? Kalmıştı kapılarda da, kardeş kapısında kalmıştı, ona buna sığınırdı. Ne niyeci? 3 tane uşaq. Bir anlık özümüzü koyaq da, Xavər xanım, hamınız gəlirsiniz kişinin üstüne. Yok, ben sadece maraqlı suallar. Yok, gəlmirəm, mən heç burada olmamışam, o kadın taleyini de biliyorum. Ama ben buraya gələndə dedim, ben size inanmıram. Niye inanmıram? Eğer 3 uşağını koyup gəlmirsənsə, o... Siz yani, Nemet kişiye de inanmırsınız. Sizin inanmanıza kadar hiç kese inanmırsınız. Elnure Hanım, yalnız mənə inanır. Bir sualım var. Diğer uşaqlar da sizin yanınızdaydı. Yok, inandırma adamlar var ama size hiç sözsüz inanırım. Elmettin'e inanırsınız. Siz de mənə inanırsınız. Elmettin'e inanırsınız. İnan olmasa ben burada... Mən hamı hakkında yani olan reallığı deyirəm. Reallığı. O kadın, uşaq isteyen kadın olmuyor. Ay Elnure Hanım, belə haksızlık elədir. Uşaqlarım yanımdadır. Ne de istesem... Ay, İstemezsə burada ne gezir? 2010-cu ildə bizə müraciət edib. O uşaq isteyen ana olsaydı, kişi dedi, əlləri qıc olub yıxılırdı. Yalan o xəstə uşağını qoyub gəlməzdi. Elnura xanım, mövzu o deyil. Bu saat uşağın ortaya çıxması. Uşağın məktəbdən çıxardım. Orada otur. Ben onu araşdırmışam polisəndə. Sən ki yalan danışırsın. Gel otur orada, yerində otur. Hapsını araşdırıb çıxacaq. Yerində otur. Çıxıqıyıb da dokumentları çıxardım. Sənin elə ben baxanda, üzünə baxanda bilirim. Sən uşaq isteyen kadın deyilsin. Sen bura ne diye balalarımı yekelendirmişsin? Sen sert danışırsan. Nevelerim var. Nevelerim var. Şans verdim. 3 tane nevelerim var. İstemeseydim onu fark ettim. Tersi saklanmış. Aile böyle kurmuyup. Aile kurmuyuz. Aile. Nece? Ona aile lazım değil. Aa, ne ben bu kişiye inanırım.
Bana bu kişi danışır, buna inanırım. Siz onsuz da kadın tərəfində olun. Mənə şübhəli gəlir ki, uşaq nə üçün durduğu yerdə? Qadın tərəfində deyir, Zeynora. Xanım, salama çıxardım. Üzr istəyirəm, xoş gedəm xanım. Mən bilirsiniz, hansı qadınların tərəfində deyiləm. Hər dəfə bunu vurgulamayın. Siz bilirsiniz ki, mən hansı anaların tərəfində deyiləm. Allahdan qorxmursam. Mən belə qadın uşağını qorxmursam. 7-8 yaşında qız uşağını, xəstə uşağını qoyub gələn ana tərəfində. Xəstə deyil, olmayıb uşaq. Məktəbdə. Yaxşı, bu kişiyə etibar eləmirdisə, bu kişiyə inanmırdısa, bu kişinin deyir ki, filan şeyləri gördüm. Mən onun yanında qız balası niyə qoyub gəlirdi? Cavab verin indi siz mənə. Niyə qoyub gəlirdi? Gələdi deyirəm, anam elədi, mənim anam elədi. Anası gətirib. Bəs digər iki uşaq necə oldu sizdə oldu? Onu gətirmişdi əlinə. Anasından gələndə, mən ona dedim, Qətibə, xahiş eləyirəm, indi bir səhv oldu. Qal, o yazıqdır o uşaqlar. Mən o sözlə dedim, qadın alma Qətibə, qal, gəlmə. Yaxşı, bə sən axı, biraz öncə, bir dəqiqə ayırma, bizə dəqiqə deyən, biraz öncə deyirdim, mən Firudin idi, kim idi, gördün, döydün. İndi də İbrahim idi, bilmirəm, bu pis idi sən, niyə yalvarırdın ondakı qal? Uşaqlarına görə. Uşaqlarına görə məyiz. Hanım deyir, mən onu sağlam qoyub gəlmişdim. Danışılanlar bir dəyə xarş edin. Danışılanlarda mənim yadımda qalan var ki, uşaqda deyəsən, danışılanlara görə deyirəm, bu diagnoz deyil təbii. Autizmə meyli, autistik spektri pozuntusu, özünə qapallıq var idi. Qız Leyla deyirdi ki, sən uşağı sevməmsən, istəməmsən, döymüsən tez-tez, qulaq az. Dediyin o əlamətlərdə, epileptik status əlamətlərdir. Başından travma alan uşaqda, daxili bu beyin bir hematomadan sonra epilepsiya yarana bilər. Başında yara var deyirsən. Yəni, mən də şübhələndiyim odur ki, bax, deyim sayıncı mən. Uşaq niyə ölüb? Uşağı sən kirləmi vurubsan, nəsə vurmuşsan, döymüşsən, beyindəki travmadan sonra epilepsiya yarana bilər, qıcı olma yarana bilər və epileptik statusdan ölə də bilər. Mən demirəm, sən onu vurub, qəsdən öldürübsən. Döyübsən mi uşağı sən? Mən hələ 3 dənə uşağıma, hələ bir dənə belə çıtıq vurmamışam. Uşaq deyil, 3 dənə uşağıma. Uşaq deyil, vururdun, döyürdün. Ola bilməz. Ola bilməz. Yəni ki, o uşağın, mən həkiməm, qulaq az mənə. O uşağın ölüm səbəbi ilə bağlı məntiqli bir şey ortaya qoya bilmirsən axı? Əgər desək ki, beyində onun uşaqlıqdan qız olmaları var idi mi? Qız olması yox idi ki. Bu deyir ki, qız olma var idi. Demək, gedəndən sonra yaranıbsa qız olma. Həkim, epilepsiya üzrəsindən var. Epilepsiya kəllə beyin travmasından sonraki nəticə ola bilər. Məsələn, gicgah nahiyəsində uşaq belə qanama olar, sonra orada ocaq yaranar, çapqılaşmadan sonra epilepsiya yaranar, sonra epileptik status olar və s. Ona görə deyirəm, döymüsən, döyməmisən. Məsələ budur. Sənlə Allahın bilərsən, onu bilənmərəm. Yox, mən uşaqla vaxtı vurmam. Aydındır, biz qısa konkret suallarımızı verək. İl yox. 11 ay mənim yaşım. 11 ay təkcə baxdın o uşaqlara. Bəli, uşaqa, bax anasız. Bir də digər suallarımız. Digər uşaqların neçə yaşları var idi həmin vaxtı? 7-5 Ölən ən böyüyüydü də deməli? Haradasa 2 yaş tamam döydü uşaq, oğlan. Ölən uşaq ən böyük uşaq sayılır. Ən böyüyüydü, bəli. Yaxşı, prokurorluq işçilərinə falana heç kimə məlumat vermədiniz? Yox, vermədim. Sadəcə elə götürdünüz, bastırdınız? Bəli, ona görə ki, mən özümü belə təzimləyə bilmədim. Yox, öləndə kağız verir. Bax, bir şey deyək, bir dənə bir söz deyim. Dəqiq uşaq ölüb. Bəli. Bastırmısan? Bəli. Yerin mənə göstərirsən? Gedək göstərir. Dəqiq. Ha vaxtı, siz gedək. Bax. Bəs o vaxtı niyə göstərməmsən? Elman kişi, mən sizə inandım. Açıq deyirəm. Sizi daha məsum, daha səmimi gördüm. Elməddin kimi səmimi yox, ha? Narahım. Elməddin kimi yox. Sizi həqiqətən də hər halda durub gəldinizsə mənim yanıma və Elməddin kimi məni ilk görən kimi ürəyiniz bərdən əyinə getmədisə, deməli, siz bilirsiniz ki, özdəki xoşqədəm dünyanın o başı da olsa gedəcək. Gedirim, hara lazımdır. Bəli, elə rahat olma ki, Ukraynada müharibədə xoşqədəm getməyəcək. Xoşqədəm jurnalist. Hətta lazım olsa Günaydın Azərbaycanın və ya Sən Axtarramın bir efirini belə çəkib qoyub gedəcək. Siz dediklərinizi vicdanla, bax, mənə rahat şəkildə deyə bilərsən ki, xoş gedəm xanım, mən də səndən vaz keçəcəm, heç orada getməyəcəm. Məni boş-boşuna, bax, Ukraynaya aparma, yazıqdır, nə qədər problem, mənim də uşaqlarım var.
Boş boşuna mən aparma. Boş boş Ani ölüb. Axı dedilər ki, qonşular deyir ki, axı uşaq oynayıb. Leylanı bağlayın da efirə. Leylanı xatırlayırsın? Bəli. Xatırlayırsan da Leylanı. Yox, xatırlamam. Görüşürsən qızınla. Neçə idi görmüsən axırıncı dəfə? Axırıncı dəfə? Harsa bir 15 il olar. 15 ildir uşağını görmürsən? Hə, buyur Elnurə xanım sizə tərifdən. Bu elə deyir, gəlirdi o bizə. Elnurə xanımı təriflərini verin. Verin. Olsun. Mən 3 uşağını qoyub gələn ananın o 2 yaşında. 2 uşağı kim böyüdü? Qısa bir aradan sonra Məsumə, Nemət kişi üçün Məsumə gəldi mi? Gəldisə çıxardın efirə. Qısa bir aradan sonra 28 ildən sonra Rüstəm anasından xəbər alır. Qətibə xanımın 34 il əvvəl Ukraynada öldü deyilən qızı, ata studiyadadır, başına yaralar düşüb, ürəyinə çatıb o yara, qız ölüb. Qısa bir aradan sonra.